Paytaxtın Suraxanı rayonu ərazisində güclü yanğın baş verib. Bu barədə Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Əraziyə Dövlət Yanğından Mühafizə Xidmətinin qüvvələri cəlb edilib. Suraxanı rayonu ərazisindəki yanğınla əlaqədar bəzi yollar da bağlanıb. Daxili İşlər Nazirliyinin məlumatına görə yanğın səbəbindən Rızayev küçəsi və Zıx şosesi havalimanı yolu istiqamətində nəqliyyatın hərəkətinə məhdudiyyət tətbiq edilib. Onu da qeyd edək ki, bir nəfərə yerində tibbi yardım da göstərilib. Bu məlumat son xəbərlər arasındadır.